Şəbnəm, sən bu xəngəlin dadını, duzunu... Onu yemək qaydasını mənə sən öyrətmişsən. Ay, sağ ol Şəbnəm, onu ki yaxşı bilirsən. Amma bunun, bu xəngəlin dadı, duzu harada var Şəbnəm? Heç bir yerdə yoxdur. Bax Şəbnəm, bunu belə eləyirlər. Bu havada. Bu yeter havada. Yeter adamsın. Sonra da bunu bax. Şəbnəm, deyirəm bu xəngəl, yağış da yağır, deyirəm ki, axşam ac qarınla xəngəl başına dolan, alıb ələ çəngəl yava xəngəl başına dolan, doğranırsan para, bulaşırsan qurutlara, bir ay oruçduqdan sonra xəngəl başına dolanım. Kim gözəl xəngəl yemək istəyir, gəlsin xan bağından üzbəyüz Berqardına. Şəbnəm, təşəkkür edirəm. Qonaqlıq verirsən mənə. Reklamın getdi. Bilmirəm indi. Niyə insanlar sənə xəngəl deyər kimi tanıyır? Bilmirəm, Şəbnəm, niyə belədir? Təhcə mən yemirəm ki, xəngəl, sən də gidin, ben qurban olum. 5 dana yedim. Düz deyirsən, Şəbnəm, niyə belədir? Sən toyunda bizə nə edəcək? Qonşanı xəngəl qoymasın.